Ayşe'nin merkezi. Ben de onu dayı bulup alacağım. Hörmətli xanımlar, hörmətli bəylər, bugün biz Azərbaycan sevdalısı olan böyük vətəndaşın hüzurundayıq. Əbülfəz Elçibəyin siyasi statusu tarixdə çox böyükdür. Azərbaycanın müstəqilliyinə nail olmuş milli azadlıq hərəkatının və onun təşkilatı forması olan Xalq Cəbhəsinin lideri olaraq o tarixə düşüb. Azərbaycanda xalq tərəfindən seçilmiş ilk və təəssüf ki, hələlik son prezident olaraq o tarixə düşüb. Amma mən məxsusi olaraq bugün onu qeyd edən zaman onun siyasi statuslarının altını cızmadım. Məhz Azərbaycan sevdalısı və böyük vətəndaş olmasının altını cızdım. Çünki bundan sonra da Azərbaycanın çox prezidentləri olacaq və çoxlu siyasi liderləri olacaq. Amma Əbülfəz Elçibəy məhz insanlığı ilə, dürüstlüyü ilə, təvəzzökarlığı ilə, sadəliyi ilə, xalqını təmənnası sevməsi ilə bütün həyatını Azərbaycan davasına həsr eləməsi ilə xalqın qəlbində özünə bir abidə qoyub. Və bu mənada, əlbəttə ki, Əbülfəz Elçibəy də böyük Məhəmməd Əmin Rəsulzadə kimi, biraz öncə hörmətli Cəmil müəllimin də təsdiq elədiyi kimi, bütün zamanlarda yaşayacaq. Mənim buna heç bir şübhəm yoxdur. Baxın, Azərbaycanda hakimiyyətlər dəyişəcək, inşallah bir müddətdən sonra qalıcı demokratiya olacaq, onda hakimiyyətlər lap tez-tez dəyişəcək. Amma bu şəxsiyyətlərin tarixdəki rolu sarsılmayacaq heç vaxt və əksinə bütün zamanlarda azərbaycanlıları o müqəddəs amallara səsləyəcəklər. Əbülfəz Elçibəy böyük düşünən lideridir. Siz yəqin ki, onun abonentlərinin tənqidləri ilə tanışsınız. O tənqidlərin hamısı idarə etmə ilə bağlı ola bilər. Amma onun bir ideoloq olaraq düşüncəsi və bir vətən sevdalısı kimi mövqeyini heç kim şübhə altına ala bilməz. Əbülfəz Elçibəyin necə böyük düşündüyünün bir neçə örnəyini vermək istəyirəm. 1. Əbülfəz Elçibəy 93-cü ilin yazında Rusiya ordusunu buradan çıxarmağa israr eləyəndə, baxmayaraq ki, onun komandası, biz hamımız o zaman hələ böyük təcrübə sahibi deyildik və gənc idik. Amma hamımız bilirdik ki, Rusiya imperiyası bunu cəzasız qoymayacaq. Biz bunun bədəlini ödəməli olacağıq. Ona görə də hər kəs bildiyi şəkildə Əbülfəz bəy izah edirdi ki, bəy, bunun nəticələri ağır olacaq. Əbülfəz bəy nə deyirdi? Bəs mən də eləməsəm, bu ağır nəticələrə kim bu millət üçün qatlaşacaq? O zaman ki, Rusiya ordusu hələ Berlindən çıxmamışdı. Hələ Varşavadaydı, təsəvvür eləyin. Hələ keçmiş Varşava blokunun paytaxtlarını tərk eləməmişdi. Amma Əbülfəz Elçibəy təkid elədi, dedi ki, ən önəmlisi bizim müstəqilliyimizdir və bizə 20 yanvarı yaşatmış, bizə Xocalını yaşatmış o ordu burada olmayacaq. O burada olduqca bizim müstəqilliyimiz olmayacaq. İsrar elədi və öz hakimiyyətini itirmək bədəlinə olsa da onun çıxarılmasına nail oldu. Siz bilirsiniz ki, Əbülfəz Elçibəyin iqtidarda olduğu o bir il qaynar savaş zamanı idi. Və Əbülfəz bəy torpaqlarımızın işğaldan azad edilməsini bir nömrəli vəzifə olaraq görürdü və bütün gücü, enerjisi, ordu quruculuğu və torpaqların azad edilməsi ilə bağlı idi. Amma təsəvvür eləyin, məhz ordu quruculuğuna paralel səviyyədə Əbülfəz Elçibəyin gündəmini bütün günlərdə məşğul eləyən ikinci məsələ nə olsa yaxşıdır? Təhsilin vəziyyəti. O, qanlı qadalı günlərdə, hər gün Azərbaycanın kəndlərinin əldən ələ düşdüyü o günlərdə Əbülfəz Elçibəy
yeni təhsil haqqında qanun, yeni təhsil proqramları, yeni dərsliklər, gənclərin xaricə oxumağa göndərilməsi, test üsulunun qəbul edilməsi, müəllimlərin əmək haqqının artırılması və daha nələr nələr bircə ilin ərzində bir gündə Azərbaycan təhsilini düşünmədən olmadı. Çünki millətin gələcəyinin təhsildən asılı olduğunu bilirdi və uzağa baxırdı. 4 iyun qiyamından sonra bir müddət mən də Əbülfəz bəyin yanında oldum Naxçıvanın Kələki kəndində, onun ata evində. Günlərin birində Əbülfəz bəylə oradakı çayın qırağında, radioda, parlamentdə Elçi bəy əleyhinə olan çıxışları dinləyirdik. Çıxışların birində o zamanki o deputatlardan biri, onlar hamısı bilirsiniz, Əliyevə xoş gəlməkdən ötürü, yeni-yeni çalışırlar, epitetlər tapsınlar Elçi bəyin haqqında. Biri dedi ki, nə dövlət qurmuşdu deyə, deyirlər dövlət qurmuşdu, yarımçıq bir dövlət qurmuşdu. Elçi bəy gülmək tutdu. Dedim, bəy, niyə gülürsünüz? Mənə maraqlı gəldi. Dedi ki, onlar məni bu saat öz aləmlərində hədyan deyirlər, aşağılayırlar. Mənim də ürəyimdən keçir ki, ilahi, mənə bir şans ver. O yarımçıq dövlətdən birini də Cənub Azərbaycanda qurum. Oradan da mən eybi yox siyasi baxımdan sonra uduzaram, amma sonra nəhayət onun yerində bir dövlət qalar. İndi yarımçıq dedikləri bu dövlət yaşayacaq. Onda anlayacaqlar ki, mən yarımçıq dövlət qurmamışdım, sadəcə humanizm eləmişdim. Onun humanizmi haqqında da bir neçə kəlmə demək istəyirəm. Çünki əslində geniş yayılmış və yəqin ki, əsası olan fikir bundan ibarətdir ki, Əbülfəz Elçibəyin humanizmi o həddə oldu ki, bəlkə də hakimiyyəti itirməsinin əsas səbəbi elə bununla bağlı oldu. Və onun siyasi rəqibləri vicdansızcasına onun bu damarından istifadə elədilər. Bilirdilər ki, o bu millətin qanını tökməz. O bu millətin övladlarına silah qaldırmaz. Və bundan məharətlə istifadə elədilər həmin o hakimiyyət hərisləri. Əbülfəz Elçibəy isə gerçəkdən də humanist idi. Baxın, qısa bir zamanda o qanlı davanın getdiyi, könüllü batalyonların torpaqlarımızı azad elədiyi, ordunun yenicə qurulduğu, Ermənistanın Rusiya tərəfindən dəstəkləndiyi, bizim isə uzun illər ordu quruculuğuna imkan verilmədiyi o zamanlarda bizim mövqeyimiz xeyli zəif idi. Amma Əbülfəz Elçibəy təkid eləmişdi, ailələrin bir övladları getməyəcək savaşa. Baxın, o iki daşın arasında bütün icra qurumlarına verdiyi bir nömrəli tapşırıq idi. Övladı orduda olan valideynlərin sosial məsələləri, şəxsi məişət problemləri sizin bir nömrəli probleminizdir. Övladı savaşda olan valideynlər övladının yanında olmadığını hiss eləməyəcəklər. Bütün icra qurumlarından bunu tələb eləyirdi. Siz Əbülfəz Elçibəyin şəhidlər xiyabanında tanımadığı o sadə şəhid anaları ilə görüş səhnələrini görmüşsünüz, bilirsiniz. Əbülfəz Elçibəy millətinin ən sıra nəfəri, savadı da, dünya görüşü də xeyli məhdud olan ən sıra nəfərini sevib bağrına basan, millətini təmənnası sevən bir şəxsiyyətdir. Və onun o iki daşın arasında büdcə boş, savaş gedir, ordu üçün bütün dövlətin resursları səfərbər olunub. Amma məhz o məqamda fərman verib uşaq pulu təyin eləməsi nə idi bəs? Bu millətin gələcəyinə sevgidir, humanizmdir. Bizim körpələrimiz az, yoxsul böyüməsin, təhsilsiz böyüməsin, millətin gələcəyi bugünkü körpələrdir düşüncəsi idi. Belə bir şəxsiyyət idi Əbülfəz Elçibəy. Əbülfəz Elçibəyi zaman bizdən ayırdıqca o biraz da konkret şəxs olmaqdan çıxır və bir simvola çevrilir. O bütövlükdə milli azadlıq hərəkatının simvollaşmış şəxsiyyətidir. Milli azadlıq hərəkatının simvollaşmış şəxsiyyətidir. Azərbaycan xalq hərəkatının təmənnasız və yüz minlərlə iştirakçısının təmsilçisidir. Baxın, tale hər kəsə belə simvollaşmanı qismət eləmir. Necə ki, bugün biz cümhuriyyətdən danışanda, cümhuriyyət qurucularından danışanda sözümüzü, cümləmizi böyük Məhəmməd Əmin Rəsulzadə ilə başlayırıq, amma dərhal da Əlimərdan bəy Topçubaşevi də,
Fətəli xan Xoylunu da, Nəsib bəy Yusif bəylini də, digər bizim qurucu babalarımızı da hamısını xatırlayırıq və əslində çox vaxtda onların adını çəkməsək də Rəsulzadəni bütün qurucu babalarımızın, cümhuriyyət qurucularının simvol olaraq adını çəkib hamısını amma düşünürük. Eləcə də bugün biz Əbülfəz Elçibəyin hər dəfə adını çəkəndə mən inanıram ki, mən şəxsən belə düşünürəm, inanıram ki, böyük çoxluqda bu hiss var. Azərbaycanın milli müstəqillik mücadiləsində iştirak etmiş bütün o yüz minlərlə adsız qəhrəmanı mən düşünürəm. O xalq hərəkatının təmənnasız, fədakar üzvlərini, fədakar insanları, bu dövlətin müstəqilliyini quran insanları düşünürəm. Əbülfəz Elçibəy onların təmsilçisidir. Əbülfəz Elçibəy haqqında danışanda, bəli, çox təbii olaraq, burada Cəmil müəllim qeyd elədi, onu tanıyan, o dövrü tanıyan insanların imkanı yoxdur ki, Elçibəy haqqında danışan zaman Nəcəf Nəcəfovu xatırlamasın, Tofiq Qasımovu, Hikmət Hacızadəni, Vurğun Əyyubu xatırlamasın, hörmətlə, rəhmətlə, Həsən Kərimovu, Gözəl Bayramlını, İbrahim İbrahimlini, Məşədi Vaqifi və onların simasında bu hərəkatın yetirdiyi onlarla, yüzlərlə fədakar vətən övladını, oğul və qızlarını xatırlamasın. Elçibəy onların hamısının birləşdirici obrazıdır. Biz onun haqqında danışanda bütövlükdə o hərəkatın bütün hərəkət verici qüvvələrini, o insanları da düşünürük biz. Biz çox təəssüf ki, ağır zamanlardan keçirik. İlimiz ildən ağır gəlir. Mən xatırlayıram ki, ötən il Elçibəyin anım mərasimində biz bura gələndə, onun mən avqustda olanı nəzərdə tuturam, hüzün günündə, biz şikayətlənirdik ki, son 30 ilin bəlkə də ən qaranlıq zamanını biz yaşayırıq. Represiyaların dırmandığı bir zamanı yaşayırıq. Amma sən demə hələ o zirvə deyilmiş. Növbəti il gəldi və növbəti zirvə gəldi. Biz ölkədə qaramatın daha da tündləşdiyi bir zamanı yaşayırıq. Qaranlıqdır, zülmət qaranlıqdır. Represiyalar artır, xalqı sevmək cinayət sayılır, vicdan saxlamaq cinayət sayılır. Və belə bir zamandayıq biz. Amma buna baxmayaraq, mən görürəm ki, Rəsulzadə Elçibə yolunun yolçuları heç azalmırlar. Bu millətin böyük əksəriyyəti məhz bu yolu seçir. Və mən düşünürəm, səbəb nədir? Mən öz cavab versiyamı sizinlə bölüşürəm. Biz Rəsulzadə Elçibəy yolu dediyimiz, cümhuriyyət, istiqlal yolu olan, azadlıq və ədalət yolu olan bu yolda haram mal yemək yoxdur. Millətin sərvətinə əyri baxmaq yoxdur. Seçki saxtakarlığı yoxdur. Siyasi rəqibləri şərriyib həbs eləmək, onları işgəncə ilə susturmaq yoxdur. Bu yolda millətə təmənnasız xidmət var. Bu yolda millətin gələcəyini düşünmək və hər şeyi millətin faydası üçün etmək var. Və ona görə də millətimiz qiymətləndirir bu yolda yürüyənləri. Hər kəs inanır. Baxın, 31 ildir olmazın represiyaları tətbiq olunur bu dürüst insanlara qarşı. Əslində nədir suçu bu dürüst insanların? Millətini təmənnasız sevmək, haqq yolunda olmaq, dürüst olmaq, millətin hüquqlarının və sərvətinin talan edilməsinə, tapdalanmasına etiraz etmək. Bu qədər böyük bir məhrumiyyət yaşayır bu yolda olanlar. Amma yenə də tükənmirik. Nəyə görə tükənmirik? Çünki millətimiz fərqindədir ki, bu yolda olanlar milləti elə Rəsulzadə və Elçibəy kimi təmənnasız sevir. Millətin hakimiyyətinə, onun sərvətlərinə sahib olmaq üçün yox, onun xidmətində durmaq üçün nail olmaq istəyir. Məhz millətin xidmətində durmaq, millətin xidmətçisi olmaqdan ötürü bu yarışda, bu mübarizədə iştirak eləyir. Ona görə də əziz həmvətənlər, fədakar insanlar, qədir bilən insanlar və bizi izləyən insanlar, bilin ki, baxmayaraq ki, biz tariximizin qaramat dövrünü, zülmət qaranlığını yaşayırıq, amma onu da bilirik həyatın təcrübəsindən ki, gecənin qaranlığı nə zaman daha da zil olur səhərin aydınlığının ərəfəsində, eləmi? Ona görə də heç bir şübhəmiz yoxdur.
Hak nazilsə də üzülməyəcək. Azərbaycan xalqı əlinə düşən ilk fürsətdəcə haqqa, ədalətə, azadlığa, Rəsulzadə Elçibəy yolunda olanlara dəstək olacaq. O yol mütləq öz ünvanına, öz məqsədinə yetişəcək. Azərbaycanda Böyük bəyin bizlərə vəsiyyət elədiyi o demokratiyada qurulacaq və mən əminəm bir gün gəlib deyəcəyik ki, bəy demişdin ki, istiqlaliyyəti biz gətirdik, demokratiyanı da biz gətirəcəyik, vəsiyyətini yerinə yetirdik və artıq Azərbaycan demokratik respublikadır. O gün mütləq gələcək, qətiyyən şübhə eləməyin. Sağ olun.